شام دن بزم مهنده آی گرداش اجل سالم من گوشتش چمنده آی گرداش آی گرداش یارولمشام چکرم آخر نفس لرمی رمق یخم دی یارولمش بدنده آی گردار حسین گözünden راق مرتزا قزی قزالب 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 سوزل دیور بدنم ترپدن ده آی گرداش آی گرداش یخنلاشب یومولان اشو بخان جزلر چرک اولیدیم و نش جرنده آی گرداش رزاده گلد بازون قلماغا اجل یبانب نه حسنی وار نفسین درد منده آی گرداش آسید هر هفته منه بورار جلسه آخرده آخر جلسه ده خانم زهرا دناد جلسین بونون ده اشی خانم زهرا دی Kərrar əzləmişəm, dərdiməndirsən, get Musəmri Cəfər qapısına, əgər ala bilmədim, get xanım Zəhra qapısına, hətmən alacaqsın. Axər ləhzələr ərzələmişəm, ölüm həqdir, kişi ola, xanım ola, amma burada bir çətinlik var, əgər Bir ana dünyadan gedə onun körpə balaları qala Onu yaram eləmək çox çətin olar Tamam vəsiyyətlərin Əliyev Nəbi Talibə elədin Dedi əgər imkanı olsa Zeynəbi səslə gəlsin otağa Dör yaşda bala gəldi otağa Bir dənə buxçanı nişan verdi Zeynəbə Dedi qızım qəlbin dolanda ağla evdə Bax çox sadə sözdür ya Qızım qəlbin dolanda ağla evdə Gəh yaç buxçanı gəh bağla evdə Müvazib ol qızım qardaşlarından Gecə vəxti sərin su saxlayıb Təbiəti seyidi şühədə Ana bətindən olanacaq, ta şəhid olanacaq Əbi Əbdullah tez-tez susuz olardı Ən ələtşan deyərdi Amma nənə bu buxçalarda nə var? Qızım bu buxçada biri mənim kəfənim Biri atan əlinim, biri qardaşın həsənim Uşaq da, dedi nənə, bə qardaşı Hüseynin kəfəni hanı. Dedi, balayam, köhnə bir pirəhəni, cəngi də tənlən soyular. Bir də deyim, köhnə bir pirəhəni, Zəngi də tənlən soyular Nənəsi ölsün onun qəbrə kəfəsiz qoyular Ay balı Ey vay Hüseyin